sen bizde esas dayımdın. Dayımı da ben razı salmışım. Ne? Üstelik bizim çubuçofka güzeldir. Bilirsen ara. Ne o Pavolki. Niye? Aralı denizine. Dayıma kurban olum. Mən xoşbəxt ana və aktrisayam. Bir qadın kimi isə xoşbəxt ola bilmədim. İnsan həyatda hər tərəfli xoşbəxt ola bilməz. Xoşbəxtlik başqa şeydir. Mən onu filmlərdə, rollarda oynamışam. Orada onun nə olduğunu hiss etmişəm. Bu sözlərin müəllifi Azərbaycanın xalq artisti sevimli aktrisa Həmidə Ömərovadır. O, 1957-ci il aprelin 25-də Bakıda müəllim ailəsində doğulub. 1975-79-cu illərdə Ümumittifaq Dövlət Kinematografiya İnstitutunun aktyorluq şöbəsində təhsil alan Həmidə xanım, 1979-93-cü illərdə Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasında çalışıb. Bu illər ərzində aktrisa Babamızın Babasının Babası filmində Zeynəb, Şirbalanın Məhəbbətində Nazlı, Anlamaq İstəyirəmdə Çinarə, Yol Əhvalatında Zümrüd və başqa maraqlı rolları ifa edib. Həmidə Ömərova filmlərə çəkilməklə yanaşı, 500-dən artıq bədii filmin dublyajı və səsləndirməsində də iştirak edib. Aktrisanın həyatı xeyli dramatik keçib, xüsusən anasının amneziya xəstəsi olması onun karyerasında da müəyyən çətinliklərə yol açıb. Həmidə xanım anası ilə bağlı danışarkən ağrılı bir sirrin üstünü açır. Anam amneziya olduğu üçün hər şeyi unudurdu. Elə bilirdi ki, anasıyam, mənə ana deyirdi, mən də ona qızım deyirdim. Aktrisanın kinematografiya sahəsində yazdığı Azərbaycan kinosunda feminizm. ABŞ kinosu 1895-1945-ci illər. Amerika kino tarixi, kitabları bu sahədə qələmə alınmış dəyərli, maraqlı əsərlərdəndir. Uzun illər maraqla izlənilən retro kino zalının aparıcısı olan Həmidə xanım kinoştirix verilişinin ssenari müəllifi olub. Bütün varlığı ilə sənətə bağlı olan aktrisa ailə qurmasını çox maraqlı, özünə məxsus şəkildə təsvir edir. Mən sevib ailə qurdum. Bakıya qayıdandan bir müddət sonra yoldaşımla tanış oldum. Onun öz aləmi vardı. O, yeganə kişi idi ki, mən bir qadın kimi onu qətiyyən maraqlandırmırdım. Mən də qarşıma məqsəd qoydum ki, onu özümə cəlb edəcəm. Çox quru adam idi. Sonra yavaş-yavaş ünsiyyətimiz yarandı. Qəribə adam idi. Açığı, onu heç vaxt başa düşmədim. Onun sevgi ətrafı da qəribə oldu. Həmin gün möhkəm yağış yağırdı. Mən də hər dəfə nahara evə gedirdim. Çıxdım bayıra, gördüm dayanıb yağışın altında. Düz 45 dəqiqə saxladı məni. Oradan burdan danışdı, nahara da gecikdim. Sağollaşıb qayıtmaq istəyirdim ki, bircə kəlmə dedi. İstəyirəm səni. Sönüb baxdım, gördüm islanıb. İnandım ona. 60 yaşlı aktrisa son vaxtlar filmlərdə, seriallarda rol alır. O bu gün də gözəl, bənzərsiz və sevimlidir.